Nigar xanım, ailə üzvü olaraq hazırda həbsdə olan Tofiq Yaqublu ilə görüşmüsünüzmü? Sizə görüşə icazə verirlərmi? Və vəziyyəti ilə bağlı hər hansı bir yenilik varmı? Təəssüf ki, karantin şəraiti olduğuna görə bu cəzə çəkmə müəssisələrinə də keçərlidir. Heç bir görüş yoxdur. Nəinki Tofiq Yaqublu, ümumiyyətlə bütün həbsxanada olan məhbuslardan görüş yoxdur. Ona görə ancaq telefonla danışa bilmişik. Yəni hələ heç bir görüş nəzərdə tutulmuyor. Yəni nə vaxt olacaq? Məncə bu virusun asılıdır ki, bu karantin müddəti nə zaman bitəcəksə, yəqin ki, onda biz görüşə bilərik. Səhhəti necədir? Ümumi səhhətində, yəni belə xüsusi onun ən çox məsəl üçün problemi daha çox qolundadır. Sağ qolundadır ki, qolunu qaldıra bilmir və gecələr çox dəhşətli ağrılar olur. Ki o inzibati həbs olunanda o zaman işgəncə verdikləri zaman onsuz da ağrıyırdı. Yəni həmin işgəncədən sonra daha çox ağrımağa başlayıb. Danışanda da özü telefondan qeyd elədi ki, gecə qolumun ağrısından yata bilmirəm. Bir də ki, eyni zamanda ata xroniki asma xəstəliyidir. Ona görə hələ ki yəni bu şəraitdə heç nə eləyə bilmirik. Həbsxananın da şəraitləri, yəni cəzə çəkmə məsələsindəki oradakı tibbi xidmətin durumunu çox yaxşı bildiyimizə görə inanmıram ki, nəsə eləsinlər onun üçün. Amma daha çox narahatıq ki, həm xroniki xəstəliyi var, həm müəssisə karantin vaxtı getmək olmur, heç bir şey eləmək olmur. Yəni buna görə narahatlığımız var. Sağlanma şəraiti necədir? Düzü, Tofiq Yaqublunun belə bir dönəmdə virusun bu qədər yayğın vaxtı həbs olunmasının özü çox utanc verici, gülünc bir addım idi İlham Əliyev tərəfindən. Amma ki, bilirsiniz, onu Şuvalanda yerləşən Üsal Cəzə Çəkmə Müəssisəsinə köçürülüb ki, hansı ki, həmin Cəzə Çəkmə Müəssisəsi 2017-ci ildə Avropa parlamenti yanılmamsa onun tərəfindən Azərbaycan hökumətinə xəbərdarlıq ediblər ki, daha doğrusu həmin müəssisənin qapadılmasını tələb ediblər. Yəni belə bir, yəni heç bir standartlara cavab verməyən bir həbsxanadır. Təsəvvür edin, belə bir həbsxanada hələ də ki nə qapadılıb, əksinə daha çox məhbusları ora köçürürlər. Əlbəttə ki, nə qədər saxlanma şəraiti yaxşı olsa da, həmin həbsxanada yerləşməsi artıq hər şey yəni kifayət edir ki, bizim ora haqqında təsəvvürümüz olsun. Zaten həbsxananın çölündən baxanda vizual olaraq görürsən ki, necədirsə içini təsəvvür eləmək çətin deyil. Apellyasiya məhkəməsi nə vaxt olunacaq? Bununla bağlı hər hansı bir məlumat gəlibmi sizə, bildiriş gəlibmi? Vəkili bir dəfə görüşüb, biz də vəkil vasitəsilə məlumat ala bilirik. Bu məlum məsələ bu karantin günlərində qeyri-rəsmi iş günləri uzadıldıqca biz gözləyirdik ki, əvvəl martın 31-dən sonra aprel ayında təyin edirlər, ancaq artıq aprel ayının 6-sından sonradır, yəni 6-sına qədər məhkəmələrdə qeyri iş günü olduğuna görə yəqin ki, apellyasiya məhkəməsi aprel ayının 6-sından sonraya təyin olur. Əgər o vaxta kimi daha da bu virusla bağlı yoluxma çox olarsa, mən düşünürəm ki, yəqin ki, qeyri-rəsmi iş günlərini uzada bilərlər. Yəni, biz bunu bilmirik. Onu artıq zaman göstərəcək, bir də virusla bağlı son durumlar bəlirləyəcək, necə olacaq. Ümumiyyətlə, ailənizin yerli və beynəlxalq təşkilatların Tofiq Yaqublu müdafiəsi istiqamətində atdıqları addımları necə qiymətləndirirsiniz? Düzü bu qədər dəstəyi, bu qədər reaksiya gözləmirdim. Niyə ki, bu virusla bağlı dünya zaten özləri öz başına qarışıb, hər kəs öz xalqını, öz insanını qorumağa çalışır. Ona görə belə bir vaxtda və kifayət qədər də çox dəstək aldıq. Artıq dünəndə ABŞ-ın Dövlət Departamentinə reaksiya gəldi, Avropa Liberal Demokrat Alyansından gəldi və ondan qabaq da Amerikadakı senatdan, oradakı komissarlardan, Human Rights Watch, yəni beynəlxalq nüfuzlu təşkilatlardan çox reaksiyalar gəldi və bir mənalı olaraq Tofiq Yaqubun azadlığını tələb edirlər və ölkə üçün utanc verici bir hərəkət olduğunu qeyd edirlər ki, İlham Əliyev koronavirusu fürsət bilib öz müxalif rəqiblərinin həbs eləməklə məşğuldur. Əksinə, bu dönəm üçün çox yaxşı reaksiyadır. Bu qədər gözləmirdim. Çünki bütün dövlətlərdə, dünyada artıq görürsük ki, hər kəs virusla əhəlləşir, onu insanlarını sağaltmağa çalışır. Yəni, bu dönəmdə Tofiq Yaqubə diqqət ayrılması, bəli, bu bizim üçün daha çox sevindirici oldu. Nigar xanım, Tofiq Yaqubunun həbsinin əsas səbəbləri nədir? Sizin fikrinizcə?
Bir nömrəli onun siyasi çıxışları, tənqidi yazıları, İlham Əliyevi hər gün tənqid eləməsi. Yəni bunun başlıca səbəbi budur. Yəni gerisi artıq təfərrüatdır ki, necə uydurma, saxta, qurama bir cinayət işi qoyublar. Yəqin ki, artıq ümumiyyətlə ölkədə hər kəs onun bu cinayətçinin saxta olduğunu, qurama olduğunu bilir. Artıq videolar var, görüntülər var. Hadisənin şahidləri var və hər kəs gün kimi hər kəsə gün kimi aydındır ki, bu cinayətçi, yəni açılmışdır rans cinayətçi Tofiq Yaqubun həbs eləmək üçündür. Məncə düşünürəm ki, onun azadlığı da ancaq daha çox təzyiqlərdən asılı olacaq ki, beynəlxalq aləmin təzyiqindən. Əgər təzyiqlər daha davamlı və ardıcıl olarsa, bəlkə Tofiq Yaqubunun daha tez azadlığa çıxmasına nail ola bilərik.